şeyler olacaktı. Namık çok şeylerde, çok şeylerde namık kabağımızı alır. Evimizi verin, kapımızı verin, gidip başka ödeyin. Başka ödeyin. Makul verin, 2017'de bana 60 bin makul vermişim. Mayın değil mi, neyle makul verin? Neyle mi, neyle makul verin? Mağım evimi versinler, ayda odan 2 yıldır bana oğluma 4 sumata kira veririm. Kim ne atıp okulu bana verir? Bir önce günde pul kazanmak olur. Tabii hiç olmaz. Mağım evim verin bana, konkret buydu. Şimdi bir daha itaze verin. Ne bak veriyorsun, ne bak? 2019. Buyurun, az soyadınızı değersiniz bana. Aleş Barov Tural. Tural Bey, ne adı problem? Problem oldu ki kardeş, 2017 yılında ev almış eğer. Benim kimi de yüz üzerinden sakinler değil. Dediği vaktin üstünden de bir il kesir, hala ev təhvil verilmişti. Ne vaxta gəldik, bugün sabah, bugün sabah. Burada ne kadar adam var, kirada kaldı çoxu. Ailəsindən, nə vəziyyətdə, pis vəziyyət. Yani kardeş, dərdimiz de hər yerə demişik, demədiyimiz yer yoxdur. Heç kim baxmır, icra hakimiyyətidir, nə bilim, müvafiq orqanlardır. Baxmırlar kardeş, şimdi biz nə tək eləyək? Biz başka cür hareket edelim, tutup bizi tutup aparsınlar. Dəfələrlə tariyel malımın yanında olmuşuq, qabulunda olmuşuq, orada yığıb bizi cilas eləyib. O tariyel malım həmişə bizi alladıbdır. Rafınla beraber əl-ələ verib bu xalqın hamısını alladırlar. Mən özüm ayda 400 manat ayda uşağıma kirə verirəm. Niyə verim Aliyyə? Mən alladım ki, bir ilə sənə evi təhvil verirəm. Yığışasın evi var. Mən də gedmişəm uşağıma ayılmışam, ton eləyib yığmışam evi. Ayda 400 manat kirə verirəm. Rafdan xahiş edirəm, tələb eləyirəm. Tariyel malımla tələb eləyirəm, mənim ayda 400 manatımı gəlsin versinlər. Böyükü gündə heç bir yanda iş yoxdur. Uşaqlarımız, əskərlərimiz, balalarımız hamısı gedib qırılır. Böyükü gündə biz onlara yardım eləyək, şirəyə uşağa pul verək. Hansını eləyək, hamısı bizim balamızdır. Belançı maşinliklərdə, belançı alçaqlarda bizim pullarımızı yeyirlər. Bizim dövlətdən, böyükü gün dövlətin başı qalışıqdır müharibəyə. Nə bilim bu pandemiya. Dövlət onlar da belançı maşinliklərdə ondan istifadə eləyib bizim evimizi vermirlər. Bizim xahişimiz odur, müvafiq orqanlardan. Elə bu o demək deyil ki, hər işçidən İlham Əliyev maraqlanmalıdır. Bəs bizim bu icra nəyə baxır, bizim bu polis rəisləmiz nəyə baxır, bizim başqa bu müvafiq orqanlarımız hara baxırlar? Müraciət eləmişsiniz, nə deyiblər? Dəfələrlə olub, dəfələrlə. Aparlar, qoyurlar içəri, 2 saatdan sonra baxsın, gəlib oturub, bu da çay içir. Şirkət rəhbəri nədir, şirkət hansı şirkətdir? Rəhbəri tapa bilmirik. Gedirsən orada, hə nə vaxt gedirsən, əlaqələr saxlayır. Deyirlər ki, bir hafta bizə möhlət verin, işi artıracaq. Bir hafta möhlət verin, gəlin girə içəri baxaq görək. İçəridə 5 nəfər işləyir. İşləyənlər bu bina hamısı müftə işləyir. İşlədi, işlədi, pulunu vermir. İşlədi, pulunu vermirlər. Gətirirlər, bir ay işlədirlər. Bir aydan sonra iş qurtardı, qoydu getdi. Yazıqlar əllər başlarına salıb çıxıb gedirlər. Niyə mən ayda 400 manat oğluma kirə verməliyəm? Mənim evim ola ola. Bəs şirkətə müraciət edənlər nə deyirlər sizə? Bir hafta möhlət verin, həll eləyəcək. Bir hafta möhlət verin, həll eləyəcək. Belə-belə. Bir il yox, 4 ildir. 4 ildir bu şey davam eləyir. Nizami rayonu icra hakimiyyəti. Əməl olunmuyubdur. Dəfələrlə olub bu şey. Yalan və deyərək nə deyirlər? Yalan və odur ki, deyirlər ki, sabahdan artıracaq, 800 nəfər adam orada işləyəcəkdi. Belə olacaq, elə olacaq. Heç bir şey də yoxdur. 2 gün gəlirlər, yalanla yüzəncə paraladılar, başqa yerdən faylələr gətirib tökürlər bura. İşləyirlər, ondan sonra çəkildilər, qoydular getdilər. Yenə həmən həməndir. Bu binada neçə ailə ev alıb? 250. Daha doğrusu evin pulunu verib. 250 ailə. 250-dən artıq olmalıdır. Çox adamda pulunu əvvəldən verən adamlar. Hamısı, mən nağdı pul vermişim. Hamısı, mənim özüm. Hamı nağdı pul verir. Bir ətək pul vermiş. 2017-də 60 bin manat pul vermişəm bura. O mənim qalımda qalsaydı, mən oğlumun 2 dənə evi almışdım. Niyə mən ayda 400 manat tələb apar pul verməliyəm? O da rəhbərin özü. Rəhbərin alında qaldı, odur. Mən də narazıyam şirkət rəhbərinə, evlərimizi vermir. Hal-hazırda 2 ildən çoxdur. Evi təhvil verəcəyin deyir, amma yalan vəddlər, yalan vəddlər, yalan vəddlər. Bütün qonşular eyni ağızdan eyni sözü deyir. Evinizi tələb eləyəndə deyirlər sizə? Evimizi tələb eləyəndə deyirlər ki, narahat olmayın, 10 günə gətirəcəyin, 100 fəhlə tökəcəyin, ustalar gələcək. Gətirirlər, işlədirlər fəhləri, ustaları, pullarını vermirlər, onlar da qaçırlar. Hüquq mühafizə orqanlarına müraciət eləmişsiniz bununla? Dəfələrlə müraciət olunubdur, dəfələrlə müraciət olunubdur. Rəhbərliklə tədbir görüblər, ancaq 2 günlük, 3 günlük. 2-3 gündən sonra eyni qayda. Dəqiq hansı orqanlara müraciət eləmişsiniz? İcra hakimiyyətinə. Hüquq mühafizə orqanlarına. Polisə müraciət eləmişik. Sakinlər hamısını danışdı, nədir? Hə, həqiqətən də icradı dolmuşa 2-3 dəfə. Ondan sonra mən evi almışam 2018-də, evimi satıb almışam evi. İndiyə kimi mən kvartira sinemat eləyirəm, ayda 400 manat pul verirəm. Bugün mənim uşağım cəbhədədir, döyüşür. Bunlar hələ də bir il mənə vaxt demişdi ki, bir ildən sonra gəlib remontu eləyərsən 2018-dən. 2018-dən bu tərəfə neçə il keçib? 2018, 2019, 2020, 3 il keçib. 3 ildə mən 400 manatdan kasıb adam. Hardan mən bu pulu çıxartım?
Bugünkü günde de benim uşağım elençik adamları koruyor. Ancak onlar bizi burada ne güne salır? Bugün olsun, bir hafta olsun, iki hafta olsun, üç hafta olsun, öyle haftaları gözleyirik. Bir söz var, ancak bizi seher yemeğiyle şeyleyir, yedizdirir. Seher olsun, o birisi olsun. Bu ne vakte kime çekilecek? Bu akıl bir zibil çandan sonra, bir iş çandan sonra, ondan sonra sakit olacaklar. Nesi olacak da burada cemaat önce bezip, hamsı bezip önce. Menden tutmuş melek mi? Hamsı bezip. Akıl bunun bir şey çıkış yolu olacak. Akıl biri bir gün şey esebleşecek. Bir hadise çıkacak kimin elinden. Bunu gözleyirler. Onda şahata bakarlar. Onda önce başka cür olacak. Dağsızlık ben iş olmaz akıbet. İnsanlar burada Allah'ın göz göre göre evimizi vermiyor. Hamımızı pulumuzu vermiş, ev almışız. Ancak netice yok. Yazılıp da okuyursunuz, bakırsınız. Talebeli ne deyirler evinizi? Evimizi istiyoruz. 50 tane bahane getirir. Maliyem çatmır, neyim çatmır. Çatmırsa niye tikiriz? Zamanında pulunu almışsan, yemişsenin de evini verir. İnandık da, inandık ki pilot layihadır, devletin layihasıdır. Devlete inandık aldığında, bu dünya mı yapıyoruz devlet onda? Hazırat talebiniz nedir? Talebimiz olup binamızı çiftiyorsun kardeş. Valla burada kıylakta iş kaldı böyle. Neçenci il değil, bu böyle olmaz akı. Bu... İnsanlar əziyyət çəkir. Burada qaçqın ailələr də var idi. Yaşayan 60-a yaxın ailə var idi burada. Onları köçürdülər ki, sənin evini verməli. Yahanı verir, ha? Görürsünüz, gəlib gəlmir. Biz gedirik onun ayağına. Bax, biz öz pulumuzla almışıq. Biz öz pulumuzu verib almışıq. Qardaş, evimizi verir. Biz səndən nə istəyirik ki? Pulu ala bilirsən, evi verə bilmirsən. Bəs pulu alanda bilmirdin ki, bunun evini tikib verməliyəm. Yoxsa bu vəziyyətdən insanları incidirlər. Hər yerə də şikayət eləmişik. Nəticə yoxdur hələ, gözləyirik də. Şeyler olacak. Namik çok şeylerde. Çok şeylerde namik kabağımızı alır. Evimizi verelim. Pulumuzu verin girek başka ödeyelim. Evet başka ödeyelim. Mahpul verin. 2017'de bana 60 bin mahpul vermişim. Mahin değil mi? Neyle mahpul verin? 120 bin. Neyle mahin mahpul verin? 120 bin. Mahin evimi versinler. Ayda odan 2 yılı bana oğluma 4 sumata kira veririm. Kim rahatır bu pulu bana verir? Bir önce günde pul kazanmak olur. Tabii ki olmaz. Mahin evim verin abi. Konkret buydu. Şimdi bir daha icazı verin. Ne bak veriyorsun? Ne bak? 2009.